Kanalımızın dəyərli izləyicilər, bu gün sizə Masazırda, Masazırın gözəl bir ərazisində, marşrutdan 10 metr məsafədə 3 otaqlı, şəxsi tikili, bəli, 80 santı barı ilə belə bir gözəl həyəti, kürsü, 7 daş kürsülüdür. Yəni sizə barını göstərirəm kürsünü, deyə inanmayacaqsınız. 1 metrə qədər yəni tikili hörgüsüdür. Dədə-baba tikilidir gördüyünüz kimi. 7 daş kürsülüdür, 3 otaqlıdır. Evimiz geniş evdir. 90 kvadrat evdir. Bura girən kimi bizi belə bir gözəl xol qarşılayır. Hətta buranı götürsəniz, yəni buranı zal da eləmək olar. Bura mətbəxdir gördüyünüz kimi geniş, böyük mətbəxi var. Burada bir geniş yataq otağı gördüyünüz kimi. Burada sanuzel qovşağı. Bura ikinci otağı gördüyünüz kimi. Burada evimizin zalı. Evimiz üç otaqdan ibarətdir. Qaz, su, işıq, mərkəzi kanalizasiya hamısı var. Şoka yaxın, məscidə yaxın, marşrutdan 10 metr məsafədə, gözəl həyəti ilə kürsülü, dədə-baba tikilmiş ev. Qiymət bu ev üçün nəzərdə tutulub 60 min manat. Bəli, düz eşitdiniz. 60 min manata. Bu evlə bağlı hər hansı bir suallarınız olsa nikdə nömrəni qeyd edəcəm. Sağ olun, var olun.